Muxtar Respublikada mütəmadi olaraq yoluxucu xəstəliklərə və viruslara qarşı dezinfeksiya işləri aparılır. Tibbi profilaktiki və qabaqlayıcı tədbirlər həyata keçirilir. Bu dəfə dezinfeksiya işləri Naxçıvan şəhərinin Əliyabad qəsəbəsindəki yaşayış binalarının ətrafında və məhəllə yollarında aparılıb. Eyni zamanda dezinfeksiya işləri Şəhriyar, Zərif Əliyeva və Azərbaycan küçələrini də əhatə edib. Görülən tibbi profilaktika və dezinfeksiya işləri Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirliyinin şəxsi heyəti və xüsusi avadanlıqlar quraşdırılan maşınları ilə aparılıb. Həmçinin dezinfeksiya işləri əyləncə və istirahət mərkəzinin ərazisində də aparılıb. Parkın ərazisində uşaqlar üçün yaradılan əyləncə atraksiyonları, oturacaqlar, karusel, havuzların ətrafı və səkilər də dezinfeksiya olunub. Mərkəzin daxilində fəaliyyət göstərən oyun sahələrində və kafelərdə də bu işlər davam etdirilib. Şəhər rayonunda dezinfeksiya tədbirləri xüsusi təyinatlı texnikalar vasitəsilə aparılıb. Əsasən magistral yollar, küçə və prospektlər, ictimai yaşayış binalarının giriş hissələri və insanların kütləvi toplandığı ərazilər dezinfeksiya olunub. Aparılan dezinfeksiya işləri Babək rayonunun Nehrəm kəndində də davam etdirilib. Belə ki, kənddə yerləşən Nehrəm İmamzadəsində, kənd inzibati ərazi dairəsi üzrə nümayəndələyin binasında və ətraf ərazilərində dezinfeksiya işləri aparılıb. Kəngərli rayonunda da aparılan dezinfeksiya tədbirləri yaşayış massivlərini, ictimai yaşa obyektlərini əhatə edib. Əsasən də Yurtçu, Xol kəndlərinin mərkəzi yollarında və Qarabağlar türbə kompleksinin ətrafında dezinfeksiya işləri həyata keçirilib. Şahbuz rayonunda da xəstəliklərin əvvəlcədən qarşısının alınması məqsədi ilə qabaqlayıcı tədbirlər həyata keçirilib. Yollarda, səkilərdə, ticarət mərkəzinin və məktəblərin həyətində dezinfeksiya tədbirləri aparılıb. Şahbuz şəhərindəki yaşayış binaları, avtovağzal binası, ahıllar evinin ətrafları, eyni zamanda yanacaq doldurma məntiqəsi də dezinfeksiya olunub. Qeyd edək ki, bugün Muxtar Respublika ərazisində ümumilikdə 1 milyon 200 min kvadrat metr sahədə dezinfeksiya işləri həyata keçirilib. Sadiq Məmmədov, Elnur Ətayir, Xəbərlər.